Salam, hörmətli tamaşaçılar. Dünya gündəmində baş verən ən son xəbərlərlə Səda Dünya efirdədir. Studiyada Aynur Əbilovadır. Gürcüstanda əsas müxalifət hesab edilən Vahid Milli Hərəkət Partiyasının nəzarətində olan Rustavi 2 televiziya kanalının binası qarşısında etiraz aksiyası keçirilir. Nümayişçilər telekanalın aparıcısı Rusiya prezidentinin ünvanına nalayıq ifadələr işlədən və bununla da iki ölkə arasında gərginliyin artmasına səbəb olan Georgi Qabunyanın həmişəlik işdən uzaqlaşdırılmasını və kanalın rəhbərliyinin dəyişdirilməsini tələb edirlər. Aksiya iştirakçıları tələbləri yerinə yetirilənə qədər etirazları davam etdirəcəyini bildiriblər. Rustavi 2 televiziya kanalının binası yaxınlığına polis əməkdaşları cəlb olunub, təhlükəsizlik tədbirləri gücləndirilib, aksiya zamanı xəsarət alanların olduğu bildirilir. Çeçenistan lideri Ramzan Kadyrov Gürcüstanın Rustavi 2 telekanalının efirində Rusiya prezidenti Vladimir Putinin təhqir edilməsinə kəskin reaksiya verib. Kadyrov qalmaqallı proqramın aparıcısı Georgi Qabunyanı şərəfsiz qorxaq adlandırıb, onu kişi hesab etmədiyini bildirib. Kadyrov həmçinin jurnalistin ən ağır şəkildə cəzalandırılmasını istəyib. Onun sözlərinə görə canlı efirdə deyilən bu sözlər Qafqazda heç bir halda istifadə olunmur. Kadyrov hadisəni iyrənc bir təxribat adlandırmaqla bərabər, gözlənilmədən baş verən insident zamanı canlı yayımın dərhal dayandırılmalı olduğunu da söyləyib, cavab tədbiri kimi Çeçenistan rəhbəri Gürcüstana gedən bütün yolları bağlamağı təklif edib. Böyük Britaniyanın Birləşmiş Ştatlardakı səfiri Kim De Rock'ın Birləşmiş Ştatların prezidenti Donald Trump'ı kəskin tənqid etdiyi hesabat qeydlərinin mediaya sızması ilə yaranmış qalmaqal fonunda rəsmi Vaşinqtonun bundan sonra səfirlə heç bir işi olmayacaq, daha işimiz olmayacaq deyən Ağ Ev rəhbəri həmçinin Böyük Britaniyanın baş naziri Theresa May-i tənqid edib. Hər zaman Theresa May-in Brexit prosesinə rəhbərlik etmə üslubunu tənqid etmişəm və o nümayəndələri görün nə qədər qarışıqlıq yaradıb. Birləşmiş Krallıq üçün yaxşı xəbər odur ki, onların tezliklə yeni baş naziri olacaq, deyə Trump əlavə edib. Vaşinqton hazırda İrana qarşı sanksiyalar tətbiq etmək yolunun başlanğıcındadır. Bu barədə Birləşmiş Ştatlar Prezidentinin Milli Təhlükəsizlik üzrə köməkçisi John Bolton deyib. Biz hələ yeni başlayırıq. Birləşmiş Ştatlar Prezidentinin məqsədi ölkəsinin bütün maraqlarına cavab verəcək danışıqlar yolu ilə yeni bir müqavilə bağlamaqdır, deyə John Bolton bildirib. Fransa prezidenti Emmanuel Macronun nümayəndəsi yaxın vaxtlarda İranı ziyarət etmək və nüvə müqaviləsi ilə bağlı müzakirələr aparmaq niyyətindədir. Bu sözləri İran Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Abbas Musəvi deyib. O həmçinin bildirib ki, İranın nüvə sazişi çərçivəsində mövqeyi qətidir və bu mövzu ətrafında hər hansı başqa bir dialoq olmayacaq. Almaniyadan Birləşmiş Ştatların Suriya üzrə xüsusi nümayəndəsi James Jeffrey'nin bu ölkəyə quru qoşunlarının göndərilməsi ilə bağlı fikirlərinə münasibət bildirilib, rəsmi açıqlamanı Alman hökumətinin sözçüsü Steven Seibert verib. Suriyada quru qoşunlarımız yoxdur və bunu dəyişdirməyi planlaşdırmırıq, deyə Seibert bildirib. Xatırladaq ki, Birləşmiş Ştatların Suriya üzrə xüsusi nümayəndəsi James Jeffrey Suriyadakı Amerikalı kontingenti əvəzləməsi üçün Almaniyadan bu ölkəyə quru qoşunlarını göndərməsini istəmişdi. Venezuela prezidenti Nicolas Maduro müxalifətlə danışıqlar prosesinin başlamasını açıqlayıb. Prezident bunu dövlət televiziyasında çıxışı zamanı elan edib. Danışıqlar Barbados adasında Norveç hökumətinin vasitəçiliyi ilə həyata keçirilir. Bugün Norveç hökumətinin iştirakı ilə Barbados adasında Venezuela müxalifəti ilə dialoq prosesi başlayıb. Çox maraqlı bir başlanğıcdır. Mən danışıqların başlanğıcında nümayəndə heyətimizin başçısından bir mesaj aldım və bu mesaj məndə gələcəyə böyük ümidlər yaratdı, deyə Maduro qeyd edib. Onun sözlərinə görə danışıqlar 6 bənd üzrə qurulub, onlar ölkə həyatının müxtəlif sahələrini əhatə edir. Birləşmiş Ştatların paytaxtı Vaşinqtonda güclü yağışlar nəticəsində bir sıra rayonlar su altında qalıb, hətta Ağ evin də bəzi otaqlarını su basıb. Hindistanda da aramsız yağan leysan daşqına səbəb olub, bu və digər ölkələrdə baş verən təbii fəlakətlər barədə ətraflı video materialda. Amerika Birləşmiş Ştatlarının şimal-şərqində əlverişsiz hava şəraiti səbəbindən paytaxt Vaşinqtonda metro və dəmir yolu nəqliyyatı ciddi çətinliklərlə üzləşib. Şəhərdən cənub istiqamətində işləyən bütün qatar reysləri leysan yağış və daşqınlar səbəbindən ləğv olunub. Vaşinqtonda güclü yağış nəticəsində şəhərin bir sıra rayonları tamamilə su altında qalıb.
Məlumata görə metronun bir neçə stansiyası, eləcə də Ağ evin aşağı mərtəbələrində bəzi otaqları su basıb. Amerika Birləşmiş Ştatları prezidentinin mətbuat xidməti Twitter-də su basmış ofislərdən fotolarını paylaşıb. İspanyanın Barcelona şəhəri yaxınlığında sənaye sahəsində təmir işləri zamanı kimyəvi maddələrdən istifadə olunarkən partlayış baş verib. Hadisə nəticəsində 23 nəfər xəsarət alıb, Fövqəladə Hallar Xidməti yaralananların sayını təsdiq edib və xəsarətlilərin yüngül dərəcəli olduğunu bildirib. Buna baxmayaraq 11 nəfər xəstəxanalara yerləşdirilib. Türkiyənin Gümüşhane vilayətində 120 nəfər sudan zəhərlənmə şübhəsi ilə xəstəxanaya yerləşdirilib. Vilayətin sakinləri zəiflik, sancı, ürək bulanma, qusma, diareya, baş ağrısı və tərləmə şikayəti ilə xəstəxanaya müraciət ediblər. Zərər çəkənlər artıq ambulator müayinəyə buraxılıblar. Vilayətin səhiyyə işçiləri tərəfindən aparılan ilkin araşdırmalara görə suda bağırsaq basili və kaliform bakteriyaları aşkar edilib. Bu il Yəməndə 460 mindən çox insan vəbaya yoluxub, onlardan 705 nəfəri artıq dünyasını dəyişib. Statistik rəqəmləri açıqlayan BMT baş katibinin rəsmi nümayəndəsinin müavini Farxan Xaq qeyd edib ki, epidemiyaya yoluxanlar arasında 200 min nəfəri az yaşlıdır. Onun sözlərinə görə bu il qeydə alınan yoluxma halları artıq ötən ilki göstəricini üstələyib. BMT nümayəndəsi ölkədə vəbanın yayılmasının təmiz su çatışmazlığı ilə əlaqəli olduğunu vurğulayıb. Birləşmiş Ştatların Daxili İşlər Nazirliyi Pentagondan Meksika ilə sərhəddə yerləşən miqrantlar üçün müvəqqəti saxlama mərkəzləri təmin etmək üçün əlavə 1000 əsgər istəyib. Məlumata görə sərhəddə hərbiçi sayının artırılması Birləşmiş Ştatların gömrük və sərhəd nəzarəti xidmətinə kömək məqsədi daşıyır. Texas qubernatoru Greg Abbott artıq Milli Qvardiyanın heyətindən istifadə etməyə razılığını verib, lakin Pentagon hələ bu tələbi təsdiqləməyib. Daha əvvəl Birləşmiş Ştatların prezidenti Donald Trump sərhədyanı ərazidə yerləşmə mərkəzlərində olan miqrantların saxlanma şəraitindən narahat olduğunu söyləmişdi. Birləşmiş Ştatlar sentyabrın əvvəlində aşağı vergi daxil olmaları səbəbindən defaultla üz-üzə qala bilər. Məlumata görə, əgər Konqres dövlət borcu limitinin artırılması barədə qərar qəbul etməsə, Birləşmiş Ştatlar sentyabrın əvvəlində dövlət borcu limitini aşacaq. Təşkilatın İqtisadi Siyasət Şöbəsinin rəhbəri Şay Akabas Konqresin lazımı qərarı qəbul etmədən məzuniyyətə getməməli olduğunu açıqlayıb, onun sözlərinə görə Vaşinqton əks halda öz kredit öhdəliklərini icra edə bilməyəcək. Xorvatiya Avro pul vahidinə keçidin ilk mərhələsi olan Avropa valyuta müəzənnəsi mexanizminə qatılmaq üçün rəsmi müraciət edib. Bunu Avropa qrupu bildirib. Avro qrupunun sədri və Portuqaliyanın maliyyə naziri Mario Sintana Xorvatiyanın Avro pul vahidinə keçidin ilk mərhələsi olan Avropa valyuta müəzənnəsi mexanizminə qatılmaq üçün rəsmi müraciət etdiyini bəyan edib. Sintana Avro pul vahidini istifadə edən Avropa Birliyi üzvü olan 19 ölkənin maliyyə nazirlərinin Brüsseldə keçirdiyi Avro qrupu toplantısının ardından mətbuata açıqlamalar verib. Xorvatiyanın Avropa valyuta müəzənnəsi mexanizminə və bank birliyinə ərizə ilə müraciət etdiyini bildirən Sintana bunu Avro zonasına qoşulmaq üçün atılması vacib olan ilk addım kimi dəyərləndirib. Ərəb iş adamı Abdullah Məhəmməd Süleyman Əşşayi bildirib ki, Antarktidadan Birləşmiş Ərəb Əmirliklərinə nəhəng bir aysbergi nəql etmək üçün 80 milyon dollarlıq mühüm sənədə imza atıb. Bu xəbərin mediada geniş müzakirələr yaratdığını görən Birləşmiş Ərəb Əmirliklərinin Enerji Nazirliyi yayılan informasiyalar təksib edərək, bunun Şayədən başqa bir şey olmadığını vurğulayıb. Lakin bu günlərdə Euronews-a verdiyi müsahibədə Abdullah Əşşay əmirlikdən 8800 kilometr məsafədə olan Harda Adasına məxsus aysbergin 2019-cu ilin sonuna qədər Cənubi Afrika və ya Avstraliya sahillərinə gətirəcəyi, 2020-ci ildə isə onun artıq ölkəsinə çatdırılacağını bəyan edib. Aysbergin mənzil başına çatdırılması layihənin yalnız sınaq hissəsi və əsas məqsəd isə Birləşmiş Ərəb Əmirliklərinin sahillərinə təxminən 2 kilometr uzunluğunda böyük buz parçasını nəql etməkdir. Bu turistləri cəlb etməklə yanaşı ölkənin sakinləri üçün yeni su qaynağı rolunu oynayacaq. Layihənin həyata keçirilməsi üçün 100-150 milyon dollar lazımdır.
Turistler için Venesiya'ya giriş hakkı 2020 yılın yanvarın birine de təxirə salınıb. Şehir meri Luigi Brugnara bu yaxınlarda ANSA forumu zamanı açıqlama verərkən verginin yalnız bir günlük səfər üçün alınacağını bildirib. Qeyd edək ki, vergini Venesiya'ya yalnız bir günlük gələnlər ödəyəcək. Vergi qatar, taksi, avtobus və qayıq kimi nəqliyyat vasitələrindən istifadəyə görə alınacaq və bu şəhərdə qalmasına görə indiyənə də vergi ödəməyənlərə də şamil olunacaq. Toplanmış pullar şəhərin təmizliyinə sərf ediləcək. Rusiyanın Magadan şəhərində göyərçin